Yabnoçka. Oi, qoydu. Mədnənin bu onun şərti adıdır. 30 yaşı var. O əslən Dağıstanın qərbindəki Uçqar kəndlərindən birindən idi. Mədnə qadın sünnətinin qurbanlarından biridir. Siz şokda olacaqsınız, amma mənə bu 2 dəfə həyatda və hər şey 21-ci dəfə oldu, o zaman mənə 2 dəfə sünnət eləyiblər. Uşaqdım. İlk dəfə 5 yaşımda sünnət eləyiblər. Ora qızlar gəlirdilər Maxaçkaladan, Rusovdan. Bizim qızlar, qohumlarım, tanışlarım sünnəti yaşlı bir qadın eliyirdi. Ham onu yanına gətirdi, mən də anamdan xəbərsiz getdim. Heç nədən qorxmırdım. Ailədə çox danışırdılar bu haqqda. Mən də anamı divinib getdim. <laughs> İkinci dəfə Mədinəni 7 yaşında sünnət ediblər. Bu dəfə anasının göstərişi ilə. Qızının bu proseduru keçməyindən anasının xəbəri olmayıb. Böyüklər sünnətin vacibliyini ona elə aydın başa salıblar ki, Mədinə indi də heçnədə tərəddüd etmək. O <laughs> işdə bu ni xədilə, kak, seks düşkün olmamaq öz etirasını sakitləşdirmək üçündür sünnət. Bizi belə başa salıblar. O texmiri soy ustrast. Namo tak razkazali. Mədinə əmindir ki, sünnətli qadınlar da başqa qadınlar kimi yaşayırlar. Proseduru isə qulaq dəşməyə bənzədir. Kiminin incidir, kimsə heç hiss etmir. Fatimat Murtabekova 30 ildir ginekoloq işləyir. Öz təcrübəsində bir dəfə 16 yaşında sünnət olunmuş pasiyentlərlə əlaşıb. O deyir ki, həmin qadın bu günədək öz valideynlərini lənətləyir hətta qohudur. Bu günədək deyilir ki, öz ərinə qardaşı kimi, bir qohumu kimi sevir, deyir, ərinə qarşı etiraz hiss etmir, ona hörmət eləyir, ərinə görə narahat olur. Yaşadığı qədər niyə bucaq şəhli var. Şimali Qafqaz müsəlmanlarının koordinasiya şurasının sədri müftü İsmail Bərdiyevin Bu sözlər olmasaydı, divub müdafiəçilərinin qızları şikəst edən əməliyyat haqqında hesabatları gündəmdə çox qalmayacaqdı. Yer kürəsində pozğunluğun olmaması, seksual istəyin azaldılması üçün bütün qadınlar sünnət olunmalıdır. Şok müsahibədən bir neçə saat sonra müftüy Bərdiyev bildirib ki, o sərafət eləyib, cemaat onu düzbaşına düşməyib. Həmkarının səhvini Rusiyanın ali müftisi Talqat Tadjudin düzəltməli olub. O qızların sünnətini qətlərlik adlandırıb, bildirib ki, bu ənənə Rusiyaya yaraşmır. Hüquq müdafiəçisi Məxəçkala məscidinin keçmiş imamı Züddin Uyvasov təkid edir ki, qızları şikəst edən əməliyyatlar yalnız bir neçə dağ kəndində yayılıb, amma islənən halda bu insan sağlamlığına ziyan vurmağı qadağan edən Quran üztdir. İslam qadını hər hansı bir həzdə məhrum etmək məqsədini gütmür. Bu məsələdə o qadınla kişiyə fərq qoymur. arasında kişi və qadın. Bu qadın hüquqlarının ən kobud pozuntusudur və ekstremal zorlamadır. Hüquq müdafiəçisi Tatyana Lokshina qızların sünnəti haqqında belə deyir. Əlavə edir ki, hakimiyyət özünə elə aparır ki, bu belə problem yoxdur axbiz ah, Afrikada deyirik. Какой-нибудь восстановленный чиновник в Кремле. To buradan da Kremlin-də oturan hansısa yüksək rütbəli məmur xəbərlərdən bu vaxt oxuyanda fikirləşir ki, aman Allah, doğrudur amma Rusiyada belə bir şey baş verir. Ola bilməz. Məmurlar əmindir ki, bu Afrikada yayılmış problemdir. Biz axı Rusiyada yaşayırıq. Eyni zamanda mən əminəm ki, Dağistan rəhbərliyi bunu bilir. Qızları şikəstləyən əməliyyatlara görə cinayət məsuliyyəti nəzərdə tutan qanun layihəsi Duma-ya təqdim olunub. Bu qanun 10 il həbs nəzərdə tutur. Amma ekspertlər əminlər ki, bunun qarşısını belə asanlıqla almaq olmayacaq. Əməliyyatın qadınlara necə xəsarət gətirdiyini insanlara başa salmaq lazımdır. Bununla rəhbərlik, Kisləvin informasiya vasitələri və dini qurumlar məşğul olmalıdır. İki dəfə sünnət olunan Mədini isə bu ənənədən əl çəkmək fikrində deyil. Xəçən mən öz qızımı sünnət elətdirəcəm. İndi 5 yaşı var. 7 yaşında eləyəcəm.